Ası xəstəxanası özəl xəstəxana ağayıb ağamayır. Məni əməliyyat elədi. Əməliyyat edərkən səhvən edəcəm. Mən kör bağırsağımdan gitmişəm. O mənim ödümə apres edir. Bir də mənə ikinci əməliyyat edəcəm. Kör bağırsağımdan 1000 pamuk qalmışdı. Kanalımıza müraciət edən Kürdəmir rayon sakini Zeynəb Hüseynova bildirir ki, o səhhətində yaranan narahatçılığa görə Kürdəmirdə özəl xəstəxanalardan birində kör bağırsağından əməliyyat edilib. Lakin yanlışlıqla həkim onun ödünü və daha sonra isə kör bağırsağını əməliyyat edib. Bir müddət sonra məlum olub ki, həkimin səhlənkarlığı ucbatından onun daxilində bint və pambıq qalıb. Nəticədə onun yaraları sağalmayıb. Şikayətçi kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək ona köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Kürdəmir rayonu Ərşəlikən sakini. Ben yüzdü, kör bağırsağımdan ağırlar tuttu gecə. Ayın 12-si oktyabrın 2020-ci ildə xəstəxanaya getdim. Ası xəstəxanası özəl xəstəxana ağayıb ağamayır. Məni əməliyyat elədi. Əməliyyat edərkən səhvən edəcəm. Mən kör bağırsağımdan gitmişəm. O mənim ödümə apres edəcəm. Sonra da kör bağırsağımı apres edəcəm. Sonra məndən 3 gündən sonra bilmişəm, üzr istəyəm. O çağızlandakı mənim yaram sağalmayıb. 2021-də də bir də mənə ikinci əməliyyat edəcəm. Kör bağırsağımdan 1000 pamuk qalmışdı. O fasadlar vermişdi. Sonra mən ikinci əməliyyatdan sonra indiyə kimi mənim yenə yaralarım sağalmır, pis hallara qalıram, yaman yenə qalıram. Bakı xəstəxanasına getmişəm, bütün klinikalardan keçmişəm. Hamısı da mənə deyir ki, sənin yarın bir də təzədən açılacaq. Mənə sizə üzrxahlıq eləmişdi, sonra dedim ki, bəs mənə kağız ver. Mən Bakıya, bura gedim də maliyyə acığına gəldi. Mənə dedi, get nə bilsən elə, eləməsən kişi döyürsən. Mənim Bakıda böyük vəzifəli prezidentin adını çəkdi, prokurorun adını çəkdi, ədliyyə nazirinin adını çəkdi ki, hamısında mənim adamlarım var, get hara deyirsən deyir, demə söz kişidir. Çox adamlara olub, bir də hal-hazırda sığırıda var elə, mənim kimi pis vəziyyətdə. Ona da elə deyib ki, get nə bilirsən elə, nə başarırsan elə. Mən Səhiyyə Nazirliyinə müraciət eləmişəm, prezident aparatına da, Mehriban xanıma da, Baş Respublika Prokurorluğuna da, Kürdəmir rayonu məhkəməsinə də, prokurorluğuna da, Kürdəmir rayonu Səhiyyə Nazirinin yazdığı Amir Haqsəgəri yoxlayıblar, məndə yoxlayıblar, məndə gördüklərin gidib cəmləyiblər Amiri. Ki siz bunu bilirəm, adımdan istifadə olunub, ancaq heç məni məhkəməyə də çağırmadı.